Amerika Birleşmiş Ştatlarının Federal Rezerv Sistemi uçot dərəcəsini sıfır indirib. Fed.az haber verir ki, qurumun açıklamasına göre bu karar koronavirusla bağlı mübarizə için kabul edilib. Yeni virus iqtisadi perspektiv için təhlükə yaradır deyə bildirilir. Nəticədə qurumun uçot dərəcəsi 0-0.25% indirilib. Qurumun açıklamasında bildirilir ki, virusun yarattığı təhlillər aradan qalxmayana qədər uçot dərəcəsi bu səviyyədə qalacaq. Bundan başqa, Fears bazara 700 milyard dollar bırakacak. Qurumun qərarını həmin ondan narazı qalan Prezident Trump da bəyənib.